Qənimətdir nə tapsan indiki vaxtda götür getsin. Qənimətdir nə tapsan indiki vaxtda götür getsin. Fikirləşmə halaldır ya haramdır. Tez ötür getsin. Qabaq 7 idi, indi 5. Yəqin şənbə, bazar yoxdur. Həmən 5 günlük ömrü sən bazar şənbə ilə sür getsin. Çox maşallah. Xuda dərgahına itdir deyirlər şeytan əslində. Xuda dərgahına itdir deyirlər şeytan əslində. Əgər dərgaha girmirsən, qoşur şeytana hür getsin. Tükün tərpənməsin əsla dağılsa aləmi İslam. Tükün tərpənməsin hətta dağılsa aləmi İslam. Aşığından araz axsın, topuğundansa kür getsin. Düşünmə axirət var. Yığ bu dünya malın hər yolla. Ayılma xabı qəflətdən. Düşün daim bu cür getsin. Namaz qılma, oruç tutma. Ürək olsun təmiz. Bir də qabağından pişik keçsə, yerə 3 kəz tüfür getsin. Bu Azər söyləyən ədyanı, bu Azər söyləyən hədyanı əsla qəlbivə salma. Əgər beynində artıq bir fikir var, sil süpür getsin. Maşallah. Gahı biz fəsli baharın gülü ilə oynayırıq. Gahı biz fəsli baharın gülü ilə oynayırıq. Qəfəsə gahı salıb bülbülü ilə oynayırıq. İsmətin darmadağın eyləmişik pərdələrin. İndi bir tükdən asılmış tülü ilə oynayırıq. Dalbadal atdı rəqib, şeş qoşasından ələman. İynəmizlə görüşüb düttülü ilə oynayırıq. Var fələk zurnasının ağır, yüngül havası. Ağırın çalmı belə, yüngülü ilə oynayırıq. Elə bir cümlə qururlar, yozulur 50 yerə. Görəsən harda qoyaq, vergülü ilə oynayırıq. Düşmən oynatdı at üstündə qılınc. Amma biz göbəyi çöldə qalan maygülü ilə oynayırıq. Bizə bağlandı mı? Gəldi yenə də vedrə səsi. Sən nə çalsan da biz eyva gülü ilə oynayırıq. O qədər eyləmişik şadlığa şitdik Azər. Ocağı söndürüb indi külü ilə oynayırıq. Allah Əhsən kömək Azər, əhsən. Allah sizə ömür versin. Azərin salamatlığına, selavat deyin. Allah.